Bu qadın sözü bu evdə keçməyəcək. Bir aydan sonra evlənirik. Bu məsələ bu gecə həll olunacaq vəssalam. Mən də ciyərim yanır. Namusumuzu sən təmizləyəcəksən. Ürsəl, Muradı məcbur edir ki, o adamı öldürsün. Ülkənləri Nazimdir. Bu işi Murad yox. Nazim eləməlidir. Gözün aydın, oğlun gəlir. Murad, qurbanım, yalvarırım. Bacısının namusunu təmizləməyən adam səni də qoruya bilməz. Sən bu evə gəlin gəlmədin, bəla gəldin. Sabah bir gün uşağım olacaq, Mənim içəridə nə işim var? Bir də ki, ülkər mənsiz neyini yer? O gecə serialı bu axşam saat 19:15-də.